السلام عليكم ورحمة الله أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم الحمد والصناء لله رب العالمين والآقبة للتقوى واليقين والصلاة والسلام على أشرف الأنبياء والمرسلين حبيبنا وحبيب إله العالمين أبي القاسم محمد صلى الله عليه وآله وسلم وعلى أهل بيته الطيبين الطاهرين المقصومين ولعنة الله على أعدائهم أجمعين من الآن إلى يوم يوم الدين رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقه قولي Sadaqallahü alayhi ve al azim. İbadallah, useykum ve nasi bi takvallah. Əziz möminlər, ayların ən müqəddəsi Ramazan ayında günlərin seyyidi cümə günündə məkanların alisi Allah evində əvvəla özümü hər birinizi ilahə təqvaya riayət etməyə dəvət eləyirəm. Allah müteal izləri təqvalı yaşamaqda müvəffəq olasın inşallah. Müqəddəs rəhmat məğfirət ayının demək olar ki yarısını başa vurduq. Artıq ikinci gün əsə də Ramazan ayında və bundan sonra da 2 dənə cüməsi qalır Ramazan ayında. Demək olar ki təqribən yarıdır. Xoşobendələr mənim çibaydan və gənç layiqinc istifadələrləvlər layiqincə bəhrələnə biliblər və bu ayda bağışlanmış bəndələrin cərgəsinə adlarını yazdıra biliblər. Allahdan təmanəli üçün bu yerə qədər, bu günə qədər əgər bağışlana bilməmişiksə, Allah mütəal bu gündən bizləri də bağışlanmış bəndələri cərgəsində qeyd etsin inşallah. Amin. Adətən bir hədiyyə bir e, nəisə bir təltif olunma baş verərkən iş növbədə hədiyyəni deyirlər. Məsələn bir yarış keçiriləcək. Deyirlər ki, yarışın hədiyyəsi budur. Kim qalib gəlsə, ona belə bir hədiyyə veriləcək. Ondan sonra yarışın şərtlərini sayırlar. Ki, bu yarışda bu şərtlər vacibdir riayət olunması. Məsələn, e, bir buyndi ya bir nə e, isə bir evlərin satışıdır. Orda görsən xüsusi bir endirimlər təyin olunur. Məsələn, buyndi deyib bütün faizləri salıbaşağına hədiyyə verir, plan eləyir, nəcisə milyon pul verir, götürə bilər ipotekə ilə və s. əvvəl verəcəyindən danışır. Ondan sonra məsəl gəlirsən, şərtləri başdır insancını sadalamağa. Allah Rəssulü bu ayın hədiyələri barəsində danışır, ilk növbədə. Bu ayda oruç tutanlara və nə əta eləyəcək. Bunları danışandan sonra mə bir də gəlir, nə deyir? Bu ayın şərtlərini danışır. Allah kimlərə bunu əta eləyəcək? Bu ki Allah deyib bu ayda bunlar bəndələrə verilir, bunlar bəndələrə verilir. Hər kəsəmi aiddimi? Xeyr. Onlar ki bu ayın ehtiramını gözləyir, bu ayda Allahın o şərtlərinə tabe odurlar. Və buların barəsində peyğəmbərimiz danışır. Həzrət Peyğəmbər əcrim buyurur: Bu atiyat ummeti fi şahrı Ramazan khamsam lam ye'tihunna ummatun nabi qable Peygamberə çıxan bu rəbb Allah Mütəal mənim ümmətimə Ramazan ayında oruç tutduqlarına görə beş şey əta eləyər ki, onu məndən öncəki peyğəmbərlərin ümmətinə əta eləmiyib Allah. Bilirsiniz, Ramazan ayının orucu bütün ümmətlərdə olub. bütün peyğəmbərlərin zamanında olub. çünki Qurani-Kərim aşkar ayəsi var bunun barəsində. kutibe aleykum usya kema kutiba ala alladina min qablikum. sizə Ramazan ayının orucunu vacib elədik. necə? sizdən öncəki ümmətlərə də vacib eləmişdik. peyğəmbər əcizəm bu hədisində buyurur ki, düzdür. öncəki ümmətlər də Ramazan ayının orucunu tuturdular amma Allah mənim ümmətimin tutduğu oruca görək onları beş şey verir. Ondan qabaqki ümmətlərə bu beş şeyi verməyib Allah. Allahın xüsusi inayəti peyğəmbər ümmətinədir bu ayda. Xüsusi hədiyyələri, xüsusi imtiyazları peyğəmbərin ümmətinə də bu ayda. Hansılardır ya peyğəmbər? Həzrət buyurur: "Əmmə vahidatun fa iza kana evvelu leylatin min şehr-i Ramazan." Həzrət buyurur, birincisi budur ki, gələn Ramazan ayının əvvəli yetişə bəndələr başlaya oruç tutmağa, Allahın sözünə itaat etməyə, Allahın birinci hədiyyəsi nə olacaq? Nəzərəb Allahu əzə və cəl iləyhim və men nəzərəllahu iləyhi ləm yəzəbhu əbədən. Birinci Allahın hədiyyəsi buyda siz bəndələrə, möminlərə budur. Allah mütəal bəndəsinə nəzər eliyər və hər hansı Allah nəzarətsə o bəndə əbədi olaraq əzab görməz. Hədiyyə Allahın nəzər eləmir. Allah elə bütün bəndələrinə nəzər eləyir də. Allah bütün bəndələrinə baxır də. Allah bütün bəndələrini görür də. Hə bu nəzər o nəzərdən deyil. Bu nəzər ümiyyətdə baxmaq deyil. Baxmaqla nəzər eləmək fərqli məsələlərdir. Mən burada tam vücudu görürəm. Burada əyləşənləri, məclisdə əyləşənlərin hamısını görürəm. Görmək bir başqadır. Baxmaq bir başqadır. Amma birnə xüsusi diqqətlə baxarsan, buna deyənlər nəzər eləməyək. Xüsusi diqqət. Ayırarsan ona bu olar nəzər etmək. Baxmaq mən görməyin arasında çox böyük fərq var. Allah bir burada bəndələrinə nəzər eləyir, məncə baxır. Allah bütün bəndələrini görür. Görmək bir başqa şeydir. Amma nəzər eləmək çox fərqlidir. Qur'an-ı Kərim buyurur: Əfəla yənzurū nə ilə ibile kayfə xuliqat. Ayə onlar diqqət eləmədilərmi dəvəyə? Kayfə xuliqat biz onu necə yaratdıq. Allah burada dəvəyə baxmaqdan dəvəni görmək məqsəd deyil. Dəvənər köçürür. Məsələn Ərbəin ziyarətində olanlar yatmə gəlir. Dəvək harvanları çəkirdi orduya. Orda dəvələri hər kəs görürdü. Bütün gələn dəvələrin hamısını görürsənsən. Amma onlar çünki birinə deyənərsən nəyisə bir diqqət çəkər. Durub ona bir xüsusi nəzar edirsən. Bu çox fərqli bir məsələdir. Quranda demir ki, ayə onlar dəvəyə baxmadılar, onlar dəvəni görmədilər, dəvənər kəs görürdü. Buyur onlar dəvəyə yamzuru nəzər eləmədlər, yəni onun xilqəti, yaradılışı barəsində düşünmək bax buna deyənlər nəzər eləmək, bu fərqli bir anlamdır, fərqli bir baxışdır. Və ya xod Qurani Kərim bir ayədə buyurur ki, fəliyənzurul insana ilə taameh insan yidicün yeməyə nəzər edəcünə 7 gün yeməyə, yəni baxçı ilə ayənin mənası budur. Yəni bax görək ki, e, indi iftar günümüzdür, birazdan yeməkdən danışmayaq, nərsini dəqiq çətin bir məsələdir. Axşam iftar gələcək. Mömin Allah Quranda bizə deyir ki, yeməyə bax, yəni bax görək köm böyükdür, balacadır, götürəndə toyuğun budundan götürdün, sinəsindən götürdün? Yox. Bu baxmaq bu bir başqa bir məsələdir. Allah Quranda deyir: "Fəliyən zərl insana ila taameh. İnsan yeməy və nəzər elə, yəni diqqət elə. Onun halalına, haramına diqqət elə. Hardan gəldiyinə diqqət elə. Bu nəzər o görməkdən çox fərqlidir. Tam məna dəyişir. Həzrət Musa (əleyhissalam) Kovmi dedi ki: "Ya Musa, biz qiyamətdə Allahı görə biləcəyikmi?" Hz. Musa əleyhissalam Allahdan xəbər aldı. Allah: "Biz səni qiyamətdə görə biləcəyikmi?" O ki görməkdi. Allah buyurdu: "Lentəran Ya Musa, əbədi Musa, məni görməyəcəksən. Mən ki, cism deyiləm, maddi deyiləm ki, məni görə biləsiniz. Gözlərin məni görməsin." mümkünsüzdür. Məni görə bilmərsiz. Əgər mövzunu görməkdirsə mümkün yoxdur. Amma bir başqa ayə Allaha müteal budur. Vücuhun yawma izim mazərə. Bir gündür ki, neçə-nəçə qəlblər şad-xurram olacaqlar. Neylə? İla rabbiha nazərə. Öz Rəbbinə nəzər etməklə. O bir ayədir. Mişdir. Lëntər anıyamız. Musa, bizi görməyəcəksiniz əbədi. Məni əbədi görməyəcəksiniz. Amma burada deyir ki, qiyamətdə çox qəllibələr şad olacaq, xurram olacaq. Neylə? İlə Rəbbinin nazarı. Allahına baxmaqla. Baxmaqla, yəni qalb gözüylə Allah'a diqqət etməyinə, nəzər etməyinə. Nəinki simaya gözlə baxmaqdı bu. Görürsüz? nə qədər fərqli bir anlamları var görməklə nəzər etməyi Allah da bütün bəndələrimi görür. Amma deyir mən oruç tutan bəndələmə bu ayda bir hədiyyə budur nəzər eləyirəm. Nəzər eləmək çox mühüm məsələdir. Şüəyb əleyhissalam dedi ki, Allah bu falan cinsçi var, günah eləyir. Ona hər şey vermisən pulu var, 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 dövləti var, sağlamlığı var, siması gözəldir. Üzüm dillə söyünəcəb şey, Allah. Üçücünə açardı. Bizim də zehnimizə gəlir ha bu suallar bəzən. Möminlər, hətta zəmadı çaşdıra bilən məsələlərdən biri budur ki, o nötər olur filan gözlə günah deyirik, Allah da yadına düşmən elə başından da tökülür. Hər işinə qaydasındadır. Ya filan ölkənin əhline baxın, fəsad baş alır, gedir, amma şəfləri də kökdür. Allah bu dia Şüaib. Mən öz nəzərimi ondan kəsmişəm. Onun daxilində heç vaxt aramlıq və ləzzət olmayacaq. Bəzi insanlar var, hər şeyləri var. Amma içində bir aramlıqları yoxdur, bir rahatlıqları yoxdur günlərindən, yaşadıqlarından ləzzət apara bilmirlər. Adamda görsə bir şey yoxdur. Amma elə ləzzətlərin zövqin içində də əslində zövqdür, ləzzətdən də fərqli bir şeydir. Həzrət Əbazərin nəyi var indi? Həzrət Əbazəri Rəvezəyə sürgün eliyəndə dedilər: "Yox, veşvü gedirsən?" Tutdu də bir dənə dəri var idi keçinin dərisi altına sarı boyoturan bir dən də dəmir qabı var idi ondan da su içirən bazum olanda dəstəməcərlə başqa işim yoxdu amma çəfi ihtiyaş işi ləzzətli idi yaşayışı zövqlü idi yaşayışı avazalar çəfi də hər gün şad idi bəsən bəsən görürsən hər şeyimiz var amma qəmgin iç insan gedib burdan pul xərç edib gedib xarizi bir ölkəyə istirahətə amma içindəki bu hüznü tapa bilmir, rahatlığı tapa bilmir. Allah dizmən nəzərimə onunla götürmüşəm. Bir adamdan canların nəzərini götürsə, dünya əlində olsa heç nə yoxdur. Allah bir bəndəsinə nəzar etsə, heç nəy olmasa ən zəngin adamdır. Ən xoşbəxt adamdır. Ona görə buyurur Əm birinci ki Allah bu ayda bəndələrinə əta eləyib peyğəmbərin ümmətindən oruç tutduqlarına görə o budur Allah nəzər eləyir siz əziz bəndələrə. İkinci 50 məna ketə yazxirun lahu fi leylihim və naharihim. Mələklər Allah ayırır. Səhər axşam siz oruç tutanlarsınız istighfar eləyirlər əvəz olsun. Biz ki günah eləmişik, biz günahımızdan gedib istighfar eləməyəvəcinə Allah mələklər təyin eləyib. Özdə keçən cümədə o hədisini oxuduq. Peyğəmbərəcən burdu ki, sayını heç cəs bilmir. O qədər çox mələkdir. Yəni sayını də Allahdan başqa heç kəs bilmir. Mən peyğəmbər də bilmirəm. Nə qədər mələk Allah təyin eləyib, oturublar möminlər üçün. İstiğfar eləyinlər. Allah, bax bu bəndələr ki, oruç tutublar, gəliblər, oturublar məsciddə. Allah cümə günündə, bərəkətli bir günündə namazda iştirak etmək üçün, xutbə dinləmək üçün. Allah buları bağışlasın. Mömin burdan çıxacaq, yorulacaq, gedəcək evə. Evdə yatar, o mələklər onun üçün istiğfar eləyər. O durar, oturar, işin görər. Mələklər onun üçün istiğfar eləyər. Qur'an nə gözəl bir ayətindəyik biz. Nə mehreban bir Allahımız var. 3 Ya'murul jannata tazayyane li'ibade. Allah cənnətə əmr eləyir. Mənim bu bəndəmə görə bəzən zinətlə. Cənnət gözəl Qur'an danışır tərifib arasında. Allah deyir amma məxsus insanlar var, bu hamısına şamildir. Bu Ramazan ayının orucunu tutan bəndələr. Allah olarsın cənnətə deyir xüsusi bəsənə. Görsən evin həmişə səliqə səhmandadır, amma əlamətdar bir qonağın gələcəyisə evə xüsusi bir cəhmana salırsan. Məscid həmişə gözəldir, səliqədədir. Görsən xüsusi əlamətdar bir günlər olur, mövludlar, möminlər məscidi bəzəyirlər təha fərqlilik olsun deyə. Allah da deyir cənnət gözəldir amma bu oruç tutan bəndəmçi cənnətə daxil olacaq. Allah əmr eləyib cənnət bəzən ha o birlər kimi onu qarşılama. Bu xüsusi qonaqdır. Bu fərqli bir qonaqdır. 4-üncüsü Hz. Peyğəmbər ürdü fe izaka na axurun leyləti gəfarallahu lehum cəmiə. Peyğəmbər ürdü Allah ki bu ayədə Mənim ümmətimin oruçdanlarına 5 dənə məsələni hədiyyə eləyəcək. O da budur, Ramazan ayının sonu gəlib yetişəndə Allah bütün günahlarını bağışlayıb. Bəli. Bir dəfə qalxdı, burdu peyğəmbər Qadir gecələrini nəzərdə tutursuz? Qarşıdan Qadir gecələri gəlir. Peyğəmbər əkiram burdu ki, "Xeyr. Orucluq bayramı nəzərdə tuturam." Ey fitre mən nəzərdə tuturam. Çünki iş bitəndən sonra o zəhmət çəkənin müzdən verəllər. Allah da Ramazan ayını tamamlayan bəndələrinə xüsusi imtiyaz verər. Və 5 beş, 5-incisində bu da Allah Peyğəmbəri buyurdu. O bəndəmin nəfəsinin qoxusu mənə müşidən ləzzətli gələr. Bu addı xoyrdum. Həqiqətən adam fikirləşir ki, Allah hansı rəhmətlə bizi ağoşnaldır. Adətən məsələn oruç tutan insan bu təbii bir məsələdə də günərsində yemir, içmir, nəfəsindən ola bilər zahirən xoşa gəlməyən bir qoxu gəlsin. Allah deyir ki amma mənə görə o bəndənin nəfəsinin qoxusu müşküdən, yəni müşk ən bahalı ətirdi. Müşküdən deyir ləzzətlidir. Bunu oxuyarkən sanki zehnimə belə bir məsələ gəldi. Baxın, yeganə anadır ki, evladının hər halı onun üçün xoşdur. Evlad görərsən bir üzr istəyən, bir natəmiz bir iş görər, hər kəs iyrənər, amma ana üçün xoşdur. Ananın ona o qədər şəfqəti var. Ana ondan narahat deyil. Sanki Allah deyir ki, bəndələrim, bilin mən bu ayda sözü o qədər çox sevirəm. O qədər çox rəhmətimlə, məğfirətimlə nəhatəy alıram ki, analar evladlarını sevdiyi məhəbbət də qalır bir canada. Mən siz o qədər sevirəm ki, bu halınız, hər halınız mənimsin. Üşyəmbər ləzzəti verir. Necə olsuz, harda olsuz bir şərtlə ki, günahda olmayasınız, mən için ləzzətdir. Allah bucür sevir bizi. Allah bu Allah bucür hədiyyələr eləyir. Amma bizdən də gözləntilər var. Yenə deyirəm, bu peyğəmbərin bütün ümmətnə aid deyil. O ümmətnə aidçi peyğəmbər buyurur: "İnne men tamassaka fi şəhr-ı Ramazan bi sittə hisab" hər kəs gələ Ramazan ayına keçə o da 6 şeyə əməl etməlidir ki Allah bu 5 dənə hədiyyəni ona da versin. Ya peyğəmbər hansılar də onlar ən yəhfazə dinə. Birincisi budur peyğəmbər əsrəm buyurur. Dininizi qoru. Dinə nə müqayət. Bizə birinci peyğəmbər nə deyir? Dininizdə müqayət olun möminlər. İmkan verə bilmədiyinizi kim çağırasınız? İmkan verməyin əqidə özə kimsə, kimsə xəlan gətirsin və şübhəyə salsın. Möminlər bəsən çüşdülər bu məsələlərdə. Bir dənə kənar xilaf zehin, düşüncə gəlib elə rahat-rahat möminlərin əqidəsində şübhələr yarada bilər. Möminləri əziz zəiflədə bilər, sarsıba bilər. Peygamber buyurur: "Dininə mühait olacaqsan." Əyyəm Fatimiyədə yadınızda da bir hədis oxudu. Xanımın bir duası idi. Burda Allah bəlalar labütdür. Bəla dünyadan qaçılmaz. Dünya bəlalar evidir. Dünyada bəlalardan qaçmaq mümkün deyil. Xanım bir dua elədi. Burda Allah bəlalarını dinimdə qərar vermə canıma gəlsə, evladıma gəlsə, malıma gəlsə mən bunlara razıyam dinimə bəla gəlməsin. Dinimizi qoruya, dinimiz kamil olsun. Dinimiz salamat olsun. Peyğəmbər buyurdu, birinci şərt budur, ən yah hazə dinə. Dinim mömin gərək qoruya. İkincisi və yəsu ona nəfsə insan öz nəfsinə hakim çıxa, özünü idarə eləməyi bacara sözdə, bazarda, dükanda, küçədə hər harda insan olsa, insan nə etməli? Özün kontrol eləməlidir. Özünə daim diqqət eləməlidir. Mömin özünə haqqı yoxdur. Çox üzr istəyirəm bu ifadəmə görə. Mömin özünü səlləmini buraxsın. Necə istəyirəm yaşayım. Harda istəyirəm oturum, hara istəyirəm gedim, bu möminin yaşayışı deyil mömin. Bir adam qədəm qoyubsa, aşiq ki eşqə qədəm qoydu, onun bir hesabı var. Məhşur hadisədə də eşidmisiniz ansız Leyli Məcnun Fuculi Rəhmetullah əleyhül Leyli Məcnunu bir dənə ibrətdir yazıb, ilahi eşqə çatmaq üçün. Deyilər bir gün Leyli ilə Məcnun razılaşmışdı da Məcnun xahiş elədi Leyliyə ki, Gecə məsələn bir görüşək xəlbət eləyək. Leyli də razılıq verdi, dedi gecə saat 3-də gələrsən, falan yerdə gözləyəcəm səni. Leyli biraz yubandı. Bir 10-15 dəqiqə gecikdi. Gəldi. gəldi, gördü Məcnun oturub, yuxuya aparıb onu yatıb. Bir 2 dənə qoz qoydu Məcnunun qabağına Leyli getdi. Məhz onun ki ailədə yuxudan vaxtı ki iki dənə qoz da qabağında başa düşdün anamın. Ki yəni sən eləcə oyna. Eşk məhəbbət sənliyür. İlahi eşqə bir nəfər gədam qoyursa, o bilsincə oyun oyun cavabı. Yaşaışa diqqət etməlisən. Gəzişvə, oturuşvə, duruşvə, danışıqvə, qazancvə, getdiyin məclislərə, oturduğun yerlərə Hər bir halda sən diqqət etməlisən. Diqqət, diqqət, diqqət dinimizin əsas şərtlərindən biridir. Təqvanı tərcümələsək mənası diqqətdir. Peyğəmbər buyurdu, ikinci məsələ budur ki, insan nəfsinə hakim olacaq, diqqətli olacaq. Üç vasilə rahimə və bu ayədə möminlər xüsusi məsələ silevəhmdir. Qohumları başa çıxma dostlara başa çıxma xüsusən küslü olduqlarımız. O çi bir dayım var, mən onlara çox gedib gəlirəm. Ramazan ayında da gedim. Elə məni xoş gəlir o dayımcılə də getmək. Məndə orada yaxşı qarşılayırlar. Deyəm sülh, rəhm eləyirəm. Mömin özualdatma. Ora sən həmişələ nəfsünün xoşuna gəlir ora getmək. Ora da get. Amma bu Ramazan ayında bax hara inzilisan Hansı evdə səndən incidilər? O qapları döy. O qapları döy ki, bu ayda sənin üçün sonra gör hansı qapılar açılacaq. Hzr 4-cüsün bu yerdə vəla yox, ziyaretə. Qonşulara əziyyət eləmə. Bunlara əməl eləsəz Allah hədiyələrini verəcək. Qonşulara əziyyət eləməyinə və yırə ixvanə və mömin qardaşlarım haqlar məriayə ilə, haqlarına, haqlarına girməcinə. Da indi bu vaxt aparmayadı, istəyir qeybət ola, istəyir məzəmmət ola, istəyir töhmət ola, istəyir böhdan ola. Hər nə məsələ müəmin, müəminlərin haqqına girmə. Müəminlərin haqqında diqqətli ol. Və sonun səzat budur və yəxzunə lisane və çox məsələdir. Peyğəmbər burdu: Oroşutanlar dilimizə hakim olum. Dilinizə sahib olun. Dilinizə sahib olmusunuz, Allah xüsusi nəzərlə nəzər axacaq. Cənnət süyüson xüsusi zinətdənəcək. Mələklər süyüson xüsusi istighfar eləyəcək. Dil çox mühümdür. Keçən cümlələrdə də demişik. Çox insan var. Dünyanın malın qarşısına tökün əyilməz. Dünyanın naməhremləri gözünün qarşısından keçsə gözü zubaqmaz. Ucur möminlər çoxdur. İmanları yerindədir. Amma dil bədbaxt edir çox möminə. Dilə aparıb töcəcəyi bir çox möminə cəhənnəmə. Dilə riayət edə bilməyən, hey böhtan, hey qeybət, hey yalan, hey söyləş, hey lağlağa. Bu ayə İstifada idim, mömin. Bu ayi biz əvvəlki aylarla peyğəmbər bunun xəbərini öncədən bizə verdi. Yatmayın, qalmayın, oyaq olun. Bu ayı diqqətli olun, möminlər. Elə bu ayda da zarafatla, bihudə işlərlə vaxt keçirsək, əlimizdən böyük sərmayə gedər və peşmançılığa da qayıtmaz və doğudan ümid yoxdur ki, Allah bir də bizə Ramazan ayını səbiyyəc, bir də bizə 4 gecələr nəsib eləyəcək. Allah onlara izzetinə, əzəlinə, məhzəmlətinə, Allahu Teala ömrümüzün axır Ramazanını qərar verməsini.